Rusiya Müdafiə Nazirliyi Ukraynada hərbi əməliyyatlar başlayandan ilk dəfə Kinjal hipersəsli raket kompleksindən istifadə edib. Nazirliyin rəsmi nümayəndəsi Igor Kalaşenkonun sözlərinə görə, martın 18-də Ivano-Frankovsk vilayətində Ukrayna Silahlı Qüvvələrinə məxsus yeraltı sursat ambarı Kinjal ballistik raketi ilə məhv edilib. Kanaşenkov həmçinin qeyd edib ki, Odessa vilayətində Bastion sahil raket kompleksi vasitəsilə Ukrayna Silahlı Qüvvələrinin radio və radiotexniki kəşfiyyat mərkəzləri vurulub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı da yeni məlumatları açıqlayıb. Qeyd olunur ki, son sutkada Rusiya qoşunları tərəfindən 4 raket zərbəsi və 40-dan çox avia hücumu olub. Ukraynalı hərbçilər cəbhədə ciddi dəyişikliklərin müşahidə olunmadığını bildirirlər. Baş qərargah Ukraynanın Azov dənizinə çıxışı itirdiyini də etiraf edib. Ukrayna Baş Prokurorluğu isə həlak olan azyaşlıların sayını açıqlayıb. Bildirilir ki, 24 gün ərzində 112 uşaq həlak olub, 140-dan çox azyaşlı yaralanıb. Bundan əlavə bombardımanlar nəticəsində 500-ə yaxın təhsil müəssisəsinə ziyan dəyib. Onlardan 69-u tamamilə dağılıb. Ən çox Donetsk, Xarkov, Kiyev, Nikolayev və Kersonda yerləşən məktəb və uşaq bağçalarına ziyan dəyib. BMT-nin hesablamalarına görə, müharibə başlayandan Ukrayna vətəndaşlarının 23% evlərindən didərgin düşüb. Qurumun İnsan Hüquqları üzrə Ali Komissarlığının yeni hesabatına əsasən 6 milyon 500 minə yaxın insan ölkə daxilində köçkünə çevrilib. 3 milyon 300 mindən çox insan isə Ukraynanı tərk edib. Qeyd olunur ki, müharibə başlayandan 816 mülki şəxs həlak olub, 2149 nəfər yaralanıb. Bununla belə real rəqəmlərin bundan xeyli çox olduğu ehtimal edilir.